Koronavirusu İran'da nələrə səbəb ola bilər? Koronavirusu artıq bütün dünyada bir salgına dönüb. Amerikadan tutmuş Avropaya, Türkiyə və Azərbaycana qədər hər yerdə alarm vəziyyəti var və ölkələr ən üst səviyyədə tədbirlər alırlar. Xəstəliyin mənşəyi olan Çində virus kontrol altına alınsa da, virus Amerika, Avropa və Orta Şərqdə yayılmaya davam edir. Yalnız bütün bu bölgələrin hamısından daha tez virus İrana bulaşdı və indiyə qədər ölü sayısında İran ən üst sıralarda yer alır. Virusun bir çox ölkədən daha tez İrana gəlməsi və böyük bir sürətlə ölkəyə yayılması təbii ki, İran dövlətinin tədbirsizliyindən və gərəkli önləmləri almamasından qaynaqlıdır. İran Çinə uçuşları dayandırmaqdan imtina etdi. Eləcə də virusun ilk yayıldığı şəhər olan Qumu qərantinə etmədi. İrana hakim olan ortaçağ zehniyyətli mollalara görə güya Qum İslamın abrısı imiş və Qumu qərantinə etmək olmazmış. Virus artıq İranın bütün bölgələrinə yayılıb və sürətlə can almaya davam edir. Mütəxəssislərə görə İranın artıq bir çox şəhəri qərantinə etməsi lazımdır və xalqın evdən eşiyə çıxması qadağan edilməlidir. Amerika və Avropada olduğu kimi. Yoxsa virusun yayılma sürətini azaltmaq mümkün deyil. Çin və Güney Kore şəhərləri qərantinə etməkdən müsbət cavablar alıblar və virusun görüldüyü bütün ölkələrdə şəhər qərantinələri tətbiq edilir. Yalnız İran hələ qərantinə yoluna getmir və məsulların dediyinə görə etmək də istəmir. İranda şəhərlər qərantinə olmadığı kimi, xalq xiyabanlarda və heç biri eşiyə çıxmaq qadağası yoxdur. Halbuki virusun İrandan çox daha az yayıldığı ölkələrdə xiyabanlar və küçələr çoxdan boşalıb və xalq evlərinə çəkilib. Təbii olaraq bu sual yaranır ki, niyə İranda bu tədbirlər alınmır? Uzmanlara görə bu məsələnin əsas səbəbi iqtisadiyyatdır. Qərantinə və eşiyə çıxmaq yasağının ölkə iqtisadiyyatına ağır bir yükü olacaq və İranın böhranlarla boğuşan iqtisadiyyatı bu yükü qaldırmaq gücünə malik deyil. İranın ciddi xəstə olan ekonomisi geniş bir qərantinə və eşiyə çıxmaq yasağı durumunda komaya girə bilər və ölkə iqtisadiyyatı tamamilə çökə bilər. Bunu bilən hökumət qərantinə və eşiyə çıxmaq qadağası qoymaq üçün dirənir. Təbii olaraq bu durumun ağır bədəlini insanlar canları ilə ödəyəcəklər. İran hər zaman pandemiklərdə, yəni kürəsəl epidemiyalarda dünya ortalamasından çox daha ağır itkilər verib və elə görünür ki, bu dəfədə İslam Cümhuriyyəti vəziyyəti o yana aparır. Yalnız keçən proqramlarda da dediyimiz kimi, İran qərantinə yoluna getsin və ya getməsin, İranın xəstə və dibə vurmuş iqtisadiyyatı korona böhranını rahat atlata bilməyəcək və İranın boğuşduğu iqtisadi böhran çox daha ciddi və qırıcı halə gələcəkdir. Bu isə təbii olaraq bir ictimai çaxnaşmanı bərabərində gətirəcək. Hökumətdən narazı olan xalqlar haqlı olaraq yüksək can itkisi və çökmüş iqtisadiyyatdan İslam Cümhuriyyətini sorumlu tutacaqlar. Koronavirusunun İranda səbəb olacağı toplumsal çaxnaşmanın nə dərəcədə olacağını zaman göstərəcək. Bu təsir əsasən korona salqınının azalmaya üst tutduğu zamandan sonra ortaya çıxacaq.